Hər birimizin and yeri, qürur və ehtiram ünvanı Şəhidlər Xiyabanı, Azərbaycanın ərazi bütövlüyü uğrunda canını fəda edən igid oğulların məzarları sırasında onun da adı var. Azərbaycan xüsusi təyinatlı qüvvələrinin zabiti, vətən müharibəsi şəhidi Daşdəmir Paşayev. Şəhadətə ucaldığı gün münasibəti ilə şəhidin xatirəsi onun məzarı önündə anılıb. Atam könüllü getmişdi. Atam birincidən gedəndə bayrağı asıb getmişdi. Vətənimiz anadır, anamız vətən, qoruyaq vətəni qorusun ana. Vətənsiz ana, anasız vətən, olarmı şəhidsiz şəhid amana. Ağlama, ağlamaq yaraşmaz sənə, uca tut başını, şərəf ver mənə. Qidalansın qoy ruhum yenidən yenə, qoruyum vətənimi şəhid amana. Mən fəxr edirəm ki, belə bir şəxsiyyətin oğluyam. Həmişə məni özünlə işə aparıldı, kömək edildi. Həmişə də dərslərimi, gündəliyimi soruşuldu. Atam deyildi ki, vətəni qorumaq lazımdır, vətəni sevmək lazımdır. Hər qəribə aparıldan aynadır. Döyüş bitdi, hamı güldü, oynadı. Anam özünü bir o yerə qoymadı. Bağlına, əxlağına büktü, vətən vurdu hər günün sonunda. Can tapşırdı qucağında, qolunda. Neçə əsgər şəhid oldu yolunda. Vətəninə, bayrağına büküldü. Paşayev Daşdəmir Əlizaman oğlu 1982-ci ildə Bakı şəhərində anadan olub. 1988-1996-cı illərdə 250 saylı orta məktəbdə təhsil alıb. 1996-1999-cu illərdə Cəmşid Naxçıvanski hərbi liseyində oxuyub. 1999-2003-cü illərdə Ali Baş Komandalıq Akademiyasında təhsil alıb. Orduda baş leytenant rütbəsinə qədər yüksəlib. Daha sonra İsveçrədə 6 aylıq xüsusi təyinatların kursunu keçib. Ardınca Azərbaycan Respublikası Müdafiə Nazirliyinin baş qərargahının tabiçiliyində olan xüsusi təyinatlı qüvvələrdə xidmət göstərməyə başlayıb. Müharibə onun yaralı yeri idi. 2020-ci il sentyabrın 27-sində döyüşlər başlayanda Daşdəmir müharibəyə getmək üçün özü müraciət edir. Oktyabrın 7-sinə qədər səfərbərliyə gedib gəlir və tələb edir ki, onu döyüşə göndərsinlər. 4 övladı olduğu üçün onu müharibəyə aparmaq istəmirdilər. Amma nəhayət o bu istəyinə nail olur və döyüşə yollanır. Döyüşlərdə onu çevik və sərtliyinə görə vəhşi pişik adlandırırdılar. Həm də canavar ləqəbi ilə tanınan qəhrəmanımız Şuşaya daxil olan könüllülərdən ibarət dəstənin komandiri idi. 23 günlük döyüş yolunda böyük şücaətlər göstərən Daşdəmir Paşayev oktyabrın 30-u düşmən snayperi tərəfindən vurularaq qəhrəmancasına şəhid olub. Noyabrın 8-i tabutu gətirilən Daşdəmir noyabrın 9-u 2-ci Fəxri Xiyabanda böyük izdihamla dəfn edilir. Sentyabrın 27-sindən ta ki oktyabrın 7-sinə kimi gedib gəlib hərbi hissəyə onu qeydə almırdılar. 4 uşaq olduğuna görə, 38 yaş olduğuna görə hərbi komissarlıq onu götürmürdü. Bu axırda dedi ki, mən ana oturdum qapının ağzında ki, mən evə getməyəcəm, məni göndərsinlər müharibəyə. Mənim üçün böyük fəxirdir ki, o cənnətə yüksəlib də. Bütün qonşular bilirdi, məhəlləmiz bilirdi, hamı bilirdi. Amma mənə dedilər ki, yaralıdır, gah nə bilim, mənə təsəlli kimi verirdilər. Birdən ki, ayın 8-i idi, mənə dedilər ki, bəs Daşdəmiri gətirirlər Füzulidən. Onda elə bir dünyam qaraldı, ağır dərddir. Hələ onun yerini mən hələ axtarıram, hələ gözləyirəm mən onu. Daşdəmir Paşayev həm də xeyirxah əməlləri ilə seçilirdi. Məhz bu səbəbdən təsadüfi deyil ki, şəhidin anım günündə onun ailəsi xeyirxahlıq məqsədi ilə valideyn himayəsindən məhrum olan uşaqları ziyarət edib, onlara ehsan payladı. Şəhidin ailəsinin Azərbaycan Uşaqları İctimai Birliyinin Uşaq Sığınacağı Reinteqrasiya Mərkəzinə üz tutması isə heç də təsadüfi olmadı. Belə ki, düz 6 il öncə Daşdəmir Paşayev ad günü, 32 yaşı tamam olması sevincini məhz bu sığınacaqdakı uşaqlarla paylaşıb. Bir il öncə həlak olmuş, torpaqlarımız uğrunda şəhid olmuş Paşayev Daşdəmirin il dönümünü biz burada qeyd edirik. Mən Daşdəmiri 6 il öncə tanımışam. Amma anası bizim yanımıza gəlib belə bir təkliflə bulunanda ki, mən istəyirəm oğlumun anım mərasimini sığınacaqda keçirdim və mənə bir şəkil göstərdi. Mən Daşdəmiri tanıdım. 6 il öncə o 32 yaşını bu sığınacaqda qeyd eləmişdi uşaqlarla. 6 il öncə bir futbol komandası ilə
bizə gəlmişdi və bildirdi ki, mən bilmirdim ki, belə bir yer var və mənim bu yaxınlarda ad günüm olacaq, bu sığınacağa gəlib burada ad günümü qeyd eləmək istəyirəm. Biz də əlbəttə ki, öz tərəfimizdən ancaq sevincimizi bildirdik ki, buyurun, gəlin. Və Daşdəmirin anası Məlikə xanım, uşaq müəssisəsi, mənim oğlum da harasa gedib, belə müəssisələrdən birində olub, şəkli də var mənə deyəndə, onun dostlarından biri o şəkli göstərib ki, bax, belə bir yer var. Və Daşdəmir kimi oğullar bu günləri bu uşaqların gələcəyinin təminatıdır. Bu uşaqlar bu müharibə dövründə, bu qazilərimizi gördükcə, bayrağa sarıldıqca vətənin nə olduğunu bir daha bildilər. Ata kəlməsini sevdilər. Atanın nə olduğunu bilməyən uşaqlar bu günləri, bu şəhidləri yad edərək atanın nə olduğunu öyrəndilər. 2014-cü ildən biz Paşayev Daşdəmirlə bir yerdə çalışmışıq və mənə xəbər gələndə ki, Paşayev Daşdəmir şəhid olub. Bütün komandanı, yəni keçmiş iş yoldaşlarımızı yığdıq ki, ailəsini, anasını, övladlarını ziyarət edək. Və bu, davamlı olaraq son bir ildə bütün bayramlarda və digər ziyarət edirdik anamızı. Və bir gün, hansı ki, ilinə, il dönümünə, yəni anın gününə təsadüf eləyəndə, anası dedi ki, biz istəyirik sığınacaqdan, hansı uşaqlar evində onun ilini qeyd edək. Və çox böyük bir təsadüf oldu ki, biz buranı gəlib tapanda, şəhidimizin Daşdəmir anası gəlib bura gələndə və bir şok olduq, yəni gördü ki, həqiqətən də 32 yaşında Paşayev Daşdəmir özü də bu uşaqlar evini gəlib ziyarət edib. Yəni təsadüf və Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sonda qeyd edək ki, Daşdəmir Paşayev Azərbaycan Respublikası ərazilərinin işğaldan azad olunması və ərazi bütövlüyünün bərpa edilməsi zamanı döyüş əməliyyatlarına yüksək peşəkarlıqla hərbi qulluq vəzifəsini yerinə yetirərkən igidlik və mərdlik nümunəsi göstərdiyinə görə ölkə başçısı tərəfindən vətən uğrunda Füzulinin azad olunmasına görə və hərbi xidmətlərə görə medalları ilə təltif olunub.